Xəzər rayon polis idarəsində əməkdaşları narkotik vasitələrin qanunsuz dövrəyəsi və kultivasiyasına qarşı əməliyyat tədbiri həyata keçirib. Belə ki, daxil olmuş məlumat əsasında keçirilən əməliyyat zamanı narkotik vasitələrin əkilib-becərilməsi ilə məşğul olmaqda şübhəli bilinən vətəndaş Rəsim Ağayev Türkan qəsəbəsi ərazisində saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı 66 ədəd ümumi çəkisi 5 kq 490 qram əkili becərilməsi qadağan edilən çatənək oyu aşkar edilib. Saxlanılan şəxs narkotik tərkibli bitkiləri bu ilin yanvar ayında əkdiyini və aqrotexniki qaydada xüsusi qulluq edərək yetişdirdiyini bildirib. Faqla bağlı saxlanılan şəxs barəsində Xəzər rayon polis idarəsinin istintaq şöbəsində zəruri istintaq tədbirləri davam etdirilir.